Azərbaycan Respublikasına səfərə gələn Misir Ərəb Respublikasının prezidenti Əbdülfəttah Əs-Sisinin yanvarın 28-də rəsmi qarşılama mərasimi olub. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı meydanda Misir prezidentinin şərəfinə fəxri qaralı dəstəsi düzülmüşdü. Azərbaycan Prezidenti İlham Əliyev Misir Ərəb Respublikasının Prezidenti Əbdülfəttah Əs-Sisini qarşıladı. Qarovulfa, soldan qarşılamaq üçün. Qarovulfa, al! Fəxri Qaralı dəstəsinin rəisi Misir Prezidentinə raport verdi. Cənab Misir Ərəb Respublikasının Prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaralı düzülüb. Qaralı rəisi Polkovnik Leytenant Quliyev. Prezident İlham Əliyev və Prezident Əbdülfəttah Əs-Sisi Fəxri Qaralı dəstəsinin qarşısından keçdilər. Prezident Əbdülfəttah Əs-Sisi Azərbaycan əskərlərini salamladı. Salam Azkan. Azərbaycan nümayəndə heyəti Misir prezidentinə, Misir nümayəndə heyəti isə Azərbaycan prezidentinə təqdim olundu. Fəxri Qaralı dəstəsi hərbi marşın sədaları altında Azərbaycan prezidenti İlham Əliyevin və Misir prezidenti Əbdülfəttah Əs-Sisinin qarşısından keçdi.